Hər birinizi xoş gördük. Bugünkü mövzum üçüncü Azərbaycan dil dərsi ilə dil qaydalarıdır. Gəlin əvvəlcə qiymətləndirmə meyarlarımızdan tanış olaq. Sözü kök və şəkilçə ayrılır. Tapışıqlardan A, C, Ç. Və iş dəftərinə A tapışırığı hansı ki bu meyara aiddir ki, sözü kök və şəkilçə ayrılır. Sözə şəkilçi artırmaqla yeni sözlər düzəldir. Bu tapışırıq dərslikdəki B tapışırığından iş dəftərindəki B tapışırığı bu qiymətləndirmə meyarına aiddir. Uyğun şəkilçilərdən istifadə etməklə cümlələr qurur. Bu artıq tapışırıq D-yə aiddir. İş dəftərindən isə C tapışırığıdır ki, həmin bu qiymətləndirmə meyarına uyğun gəlir. Gəlin baxaq tapışırığımıza. Vermiş sözləri oxuyun. Sözlərdə təkrar olan hissəni müəyyən edin. Meyvə, meyvənin, meyvədən, meyvəli, meyvələr, meyvəsiz. Yəni bu sözlərdə rastınıza gələn təkrarlanan hissə hansıdır qeyd edin. Tapşırıq A. Baxaq. Tapşırıq A-da gördüyünüz üzrə hər sözdə demək olar ki, meyvə sözünü biz görürük. Baxın, meyvə sözü hər bir sözdə var. Deməli, bu sualımızın cavabı hansı olacaq uşaqlar? Meyvə. Digər tapışırığa baxaq. Verilmiş sözlərdən hissəcikləri müəyyən edin. Dadlı, dükancı, almalar. Gəlin baxaq. Tapışırıq B. Hissəcik deyərkən, yəni leksik mənası olmayan hissə. Gəlin ayıraq. Dadlı. Sözün orada kökü datdı, orada lı, leksik şəkilçidir. Dükançı. Dükançı sözündə sözün ayrıqda işlənə bilən işləsi hansıdır? Dükandı. Çı isə orada ayrıqda işlənə bilmir, heç bir leksik mənası yoxdur. Almalar sözündə sözün ayrıqda bir işlənə bilən işləsi hansıdır? Alma. Lar orada artıq leksik mənası olmayan hissəcikdir. Gəlin bura, baxaq. Bunları bilməliyik sözün tərkibi. Artıq biz yeni qayda keçirik. Kök və şəkilçi. Bizə orada tapışırıq verib uşaqlar. Gəlin baxaq. Uşaqlar sözündə sözün ayrıqda işlənə bilən hissəsi uşaq sözün köküdür. Lar isə şəkilçidir. Sözün kökü ayrıqda işlənə bilir. Leksik mənası var, qrammatik mənası var. Ona şəkilçi əlavə oluna bilir. Amma ancaq şəkilçi olan hissəsi lar hissəcidir ki, onu biz ayrıqda işlədə bilmirik, leksik mənası yoxdur. Gəlin baxaq, meyvə, meyvəli. Deməli, orada meyvə sözün köküdür, li, leksik şəkilçidir. Qələm sözün köküdür, lər orada qrammatik şəkilçidir. Balıq sözün köküdür, çı orada leksik şəkilçidir. C tapışırığında, gəlin baxaq. Deyir ki, sözləri şəkilçi artırmaqla köçürdün. Gəlin baxaq, tapışırıq C. Pullu, pul sözün köküdür, lu leksikdir. Pulsuz, pullar, puldan. Şokoladlar, şokoladım, şokoladlı, şokolada, qeyd elədik. Keçək bu tərəfdən qeyd edək. Dənizçi. Düşünən bu tapışıq asantı və hər biriniz edə biləcəksiniz. Dənizçilər. Dənizlər. Dənizdə. Dənizdə. Satıcı. Sattım.
Satır. Satsın. Yazıp qeyd edirsiniz bunu. Üzr istəyirəm. Tapşırıq çəyə keçək. Tapşırıq çə. Hər bir sözün kökünü müəyyən edin. Mağazadan. Sözün kökü nədir? Mağaza. Dan orada nədir? Şəkilçidir. Uşaqlar. Sözün kökü orada nədir? Uşaq. Lar orada nədir? Şəkilçi. Bağban. Bağ sözün kökü ayrıqda işlənə bilir. Ban deyə söz yoxdur. Şəkilçidir. Evdən. Ev. Sözün köküdən orada şəkilçidir. Meşəlik. Meşə sözün köküdür. Lik orada şəkilçidir. Görsünüz, liki ayrıqda işlədə bilməyib. Bir mənası yoxdur. Al sözün köküdür. D şəkilçidir. Bu şəkildə qeyd edirik. Tapşırıq D-yə keçirik. Deyir, hansı varlığı ifadə edən sözlərin tərkibində şəkilçi var. Əl, cək. Əl, üstünə cək gəlibdir. Cək şəkilçi. Olub nə? Əl, cək. Gül sözünün üstünə dan şəkilçi gəlibdir. Olub nə? Gül, dan. Qeyd edirsiniz. İndi isə keçin növbəti tapşırığa. Artıq orada mətni oxuyaraq üzərində yazacağıq. Ata oğlunu gəzintiyə apardı. Gəzintiyə apardı. Uşaq yemiş və şirini istədi. Atanın pulu az idi. Atanın pulu az idi. Uşaq atasına küstü. Ata oğluna 2 alma aldı. Uşaq almanın birini tramvaydakı oğlana verdi. Ata sevindi. Bu şəkildə yazıb qeyd edirsiniz mətnimizi. Bugünlük bu qədər. Hələlik.